Bakıda dönərdən kütləvi zəhərlənmə hadisəsi baş verib. Bu barədə Klinik tibbi mərkəzin mətbuat xidmətinin rəhbəri Elnur Hidayət oğlu bildirir. Onun sözlərinə görə dönərdən 8 nəfər zəhərlənib. Onlardan biri 16 yaşlı yeniyetmədir. Onlar müxtəlif saatlarda zəhərləniblər. 28-ci məhəllənin yaxınlığında yerləşən dönər xanasından dönər alıb yeyiblər. Bir müddət sonra həmin şəxslərin hamısında zəhərlənmə əlamətləri yaranıb, deyə o vurğulayır. Hidayət oğlu qeyd edib ki, zəhərlənən şəxslərin bəzilərinin vəziyyəti orta ağırdır. Bir nəfər isə evə buraxılıb. Azərbaycan Qida Təhlükəsizlik Agentliyi dönerdən kütləvi zəhərlənmə ilə bağlı məsələyə münasibət bildirib. Baş verən hadisənin səbəbləri, həmçinin qida zəhərlənməsi olub-olmaması ilə bağlı mütəxəssislər tərəfindən araşdırmalara başlanılıb. Araşdırmaların nəticələri ilə bağlı ictimaiyyətə ətraflı məlumat veriləcək.